hər vaxtınız xeyirli olsun. Mən hal-hazırda Səlyan istiqamətinə gedirəm. Tək deyiləm, çünki maşını gələn insan var. Cabbar əmimizdir, gözəl insandır. Ayağında biraz ağırlar var. Həkimlərə də müraciət edib. Bilmirlər duzdur, yeldir, nədir. Yəni onu bilmirlər. Axşam da televizordan baxdım. Yəni məlumatım olan bir yer var, Babazanı dağı var. Orada müalicəvi əhəmiyyəti olan palçıq var, su var. Ora gedirik inşallah, görək necə olar. Yəqin ki, xeyrin görən onların köməklə. Gedək bir ora girsin o palçıqlı suya, görək nə olur. İnşallah xeyrin görər yəqin ki. İndi mən də elə buradan sizi hamısı salamlayıram. Allah qoysa, oradan da bir xırda görüntü olsa, o görüntüyü də təqdim edərəm. Qayıdırıq, girdik mazutun içinə, Cabbar əmini görürsünüz, əllərdə mazut deyil, evə bıraxacaqlar, bıraxmayacaqlar bilmirəm. Ən əsas oldu ki, sağalsın inşallah, o ağrılar onun bədəndən çıxsın, geçsin. Yəni o palçıq, bulanıq palçıqdır, mazut da var tərkibində, çox da qalmaq olmur orada, ürək zəif olanlar ümumiyyətlə çox qala bilməz. Cabbar əmini gedək, görək nə olacaq. Amma deyəsən, dün əyağım yaxşı oldu biraz, Allahın köməklə, bir dəfəndə, iki dəfəndə gəlsin. Bir iki dəfə gəlib geçsəm bura inşallah. Yaxşı olar Allahın köməkində. Səlyanda belə bir yerin olmağı çox qəribədir. Yəni Səlyan ərazisində üstəlik də çox yüksəklikdədir, möcüzəli yerdir. Belə 2 əsr bundan öncə Alman alimləri buranı kəşf ediblər, gəlib baxıblar. Xeyrin görək inşallah. Allah bütün xəstələrə şəfa versin. Amin.